Yenə azad edilmiş torpaqlardayıq. Füzulidən işğaldan azad edilmiş Xocavənd rayonuna gedirik. Redaktor Nöqtaz xəbər verir ki, bu sözləri Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev deyib. Dövlət başçısı bildirib, yol boyunca bütün yaşayış məntəqələrinin dağıdılmasının bir daha şahidi oluruq. Bütün kəndlər, şəhərlər tamamilə dağıdılıb. Özü də bu dağıntılar müharibədən sonra baş vermişdir. Birinci Qarabağ müharibəsi dövründə bu qədər dağıntılar olmamışdı, ola da bilməzdi. Məhz işğal dövründə mənfur düşmən bizim şəhərlərimizi bu hala salıb. Bura Füzuli şəhəridir, amma şəhərdən əsər əlamət qalmayıb, şəhər yoxdur, dağıdılıb. Azərbaycanda koronavirus infeksiyasının 376 yeni yoluxma faktı qeyd alınıb, 101 nəfər müalicə olunaraq sağalıb. Nazirlər Kabineti yanında operativ qərargahdan Yeni Sabah nöqtəsinə verilən məlumata görə, COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 4 nəfər vəfat edib. Azərbaycanda indiyədək ümumilikdə 240.671 nəfər koronavirus infeksiyasına yoluxub. Onlardan 231.061 nəfər müalicə olunaraq sağalıb, 3.286 nəfər vəfat edib. Aktiv xəstə sayı 6.324 nəfərdir. Ölkədə son sutka ərzində 5.891, hazırki dövrə qədər isə 2.761.017 test aparılıb. Siz 2053-cü il vizyonumuzu həyata keçirəcək böyük və güclü Türkiyənin öndərləri, mirasçıları olacaqsınız. Axar Nöqtəz xəbər verir ki, bunu Türkiyə Prezidenti Recep Tayyip Erdoğan AKP-nin gənclik şöbələrinin kongresində çıxışı zamanı deyib. Gənclər, siz Asımın nəslisiniz. Yəməndə, Qüdsdə siz var idiniz. Balkanlarda, Çanakkalada, Qalisiyada siz var idiniz. Kipirdən İraqa, Suriyaya, Qarabağdan Liviyaya qədər hər yerdə siz var idiniz. Siz. Harada ayıldız bayraq yüksəldisə, bayrağı ora daşıyanda yerə düşürməyəndə siz idiniz, Erdoğan qeyd edib. Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev Xaçmazda yaşayan jurnalist Cəmil Məmmədli barədə məhkəməyə müraciət edib. Bu barədə konkret nöqtəzə Cəmil Məmmədli özü məlumat verib. O bildirib ki, Cinayət Məcəlləsinin 147.2-ci ağır və ya xüsusilə ağır cinayətdə ittiham etməklə böhtan atma maddəsi ilə xüsusi ittiham qaydasında şikayət Xaçmaz rayon məhkəməsinə təqdim edilib. İş hakim Anar Sadıqovun icraatına verilib. Şikayətə səbəb isə icra başçısının barəsində yazılan məqalələr olub. Qeyd edək ki, bu əmələ görə 2 il ədək müddətə islah işləri və ya 3 il ədək müddətə azadlığın məhdudlaşdırılması və ya 3 il ədək müddətə azadlıqdan məhrum etmə cəzası nəzərdə tutulub. İlahiyyatçı Hacı Zahir Mirzəvi bıçaqlanıb. Yeni Sabah Nöqtəz xəbər verir ki, 1985-ci il təvəllüdlü Hacı Zahir Mirzəvi kimi tanınan Mirzəli Hacı Zahir Gülbalıoğlu dostları ilə birgə Nərimanov rayonu ərazisində olarkən tanımadığı şəxs tərəfindən bıçaqla vurulub. Ağır xəsarət alan yaralı xəstəxanaya çatdırılıb. Faktla bağlı Nərimanov rayonu 16-cı polis bölməsində araşdırma aparılır. Azərbaycan ordusu müharibədən çıxsa da öz potensialını saxlayır. İri miqyaslı təlimlər plan üzrə həyata keçirilir. Ordumuz öz gücünü yenə də nümayiş etdirməyə hazırdır və döyüş hazırlığını daim yüksəltməklə məşğuldur. Bu sözləri Publika Nöqtəzi açıqlamasında hərbi ekspert Azərbaycan ordusunun ehtiyatda olan polkovniki Şair Ramaldanov Azərbaycan Silahlı Qüvvələrinin 10 minlik şəxsi heyət və ən müasir hərbi texnika ilə keçirdiyi antiterror məqsədli hərbi təlimlər barədə danışarkən deyib. Ekspert bildirib ki, əvvəlkilərdən fərqli olaraq bu təlimlərdə Azərbaycan ordusunun döyüşdən çıxmış və döyüş təcrübəsi olan heyəti iştirak edir. Hərbçilərimiz bu təlimlərin arzusunda idi. Əvvəllər bizim bütün təlimlərimiz Azərbaycan Respublikasının ərazi bütövlüyünün təmin edilməsini istiqamətləndirilmişdi. İndi isə təlimlər ölkəmizin hüdudlarını qorumağa yönəlib. Azərbaycanın ərazi bütövlüyünü bərpa edən silahlı qüvvələrin təlimlərini bütün dünyada olduğu kimi antiterror, yəni terrorla mübarizə əməliyyatları adlandıra bilərik. Azərbaycan ordusunun bütün növ qoşun hissələri terror qruplarına qarşı birgə fəaliyyət çərçivəsində öz döyüş hazırlığını təkmilləşdirir. Düşünürəm ki, bu təlimlər çox maraqlı olacaq və hərbçilərimiz qarşıya qoyulan bütün tapşırıqları layiqincə yüksək səviyyədə yerinə yetirəcək. Təlimin qarşısında qoyulan bütün məqsədlərə nail olunacaq. Polkovnik təlimin keçirilməsinin yeni müharibəyə hazırlıq kimi qiymətləndirilməsini əsassız hesab edir. Azərbaycan ordusu hər zaman Respublikanın silahlı qüvvələrinin Ali Baş
komandanı İlham Əliyevin hər hansı bir tapşırığını yerinə yetirməyə hazırdır. Ordumuz xalqını, torpağını qorumağa qadirdir. Bu təlimlərdə bu məqsədlərə fokuslanıb. Azərbaycanın heç bir dövlətin torpağında gözü yoxdur. Hər hansı təxribatın qarşısını almaq ordumuzun hansı formada olursa olsun prezidentin dediği kimi torpaqlarımıza göz dikən bütün qüvvələrin başına dəmir yumruğu endirməyə hazırdır. Bu təlimlərdə də həmin o dəmir yumruq bir daha nümayiş olunacaq. Tanınmış gitarçı Nofəz Süleymanovu ehtiyatsızlıqdan öldürməkdə təqsirləndirilən 17 yaşlı oğlu Şövqü Süleymanovu məhkəmə prosesi yekunlaşıb. Axar.az xəbər verir ki, Nizami Rayon Məhkəməsində hakim Rauf Əhmədovun sədirliyi ilə keçirilən prosesdə qərar elan olunub. Qərara əsasən Cinayət Məcəlləsinin 124.1-ci ehtiyatsızlıqdan adam öldürmə maddəsi ilə 2 il müddətində islah işləri ilə cəzalandırılıb. Qeyd edək ki, Nizami Rayon Prokurorluğunun yaydığı məlumata görə 2003-cü il təvəllüdlü Şövqü Süleymanlı paytaxtın Nizami rayonu ərazisində yerləşən yaşadıqları evin mətbəxində atası Nofəz Süleymanlının adına olan Eskot markalı 12 kalibrli ov tüfəngində olan patronları boşaldarkən ehtiyatsızlıqdan tüfəngdən açılmış ateş nəticəsində qırmalar həmin vaxt mətbəxin eyvanında olan atası Nofəz Süleymanlının kürək nahiyəsinə deyib. Sonuncu aldığı ağır xəsarətlərdən hadisə yerində ölüb. Mətbuatda mənim Eldar Quliyev haqqında xoşa gəlməz ifadələr işlətdiyi məqsəddən açıqlamam yayılıb. Təxmini 20 gündür dişlərimi müalicə etdirirəm, danışa bilmirəm. Görünür, bundan dolayı jurnalist dediklərimi səhv işitib. Yeni Sabah.az xəbər verir ki, bunun müasir müsavət partiyasının rəhbəri Hafiz Hacıyev yerli mediada deputat Eldar Quliyev haqqında yayımlanan açıqlaması barədə danışarkən deyib. Hafiz Hacıyev Eldar Quliyev haqqında həmişə xoş sözlər dediyini bildirib. O ağsaqqaldır, ləyaqətli insandır, mənim dostumdur. Eldar Quliyev tərbiyəli adamdır. Görünür açıqlamanı dərc edən bir saytın əməkdaşı, mən danışanda tələffüzümlə əlaqədar dediklərimi səhv başa düşüb. Eldar müəllimə qarşı xoşa gəlməz söz mənim dilimdən çıxa bilməz. Onun xətrini çox istəyirəm. Dövlətçiliyə sadiq, dövləti sevən insandır. Ölkə başçısının siyasətini dəstəkləyib. Eldar Quliyevlə dost mənəvi qardaş olduğunu vurğulayan Hafiz Hacıyev deyib ki, onların arasına heç kim girə bilməz. O təmiz, tərbiyəli, ləyaqətli adamdır. Mən poliklinikadayam, zənglərə cavab verə bilmirəm. Həmin açıqlamanı yayan jurnalistlə də danışa bilmədim. Sizdən xahişim bu fikirlərimi yayın, kifayət edər. Xatırladaq ki, Hafiz Hacıyevin adından yayımlanan qalmaqallı açıqlamada bu fikirlər yer alıb. Əgər Eldar Quliyev açıq deyirsə ki, mən Fransaya gedib qadın ilə görüşdüm, artıq onun kim olması cəmiyyətdə bəllidir. Bunların hamısı əxlaqsızdırlar. Deputat Eldar Quliyev xaricə səfərlər edəndə tez-tez oradakı əxlaqsızlıq yuvalarına gedir. Oradakı qadınlara pul xərclərlər, fahişəxanalarda özünü biabır edir. Sonra da çıxıb yalandan deyir ki, güya Fransada olarkən qadın görüb və onunla söhbət edir. Adama sual verirlər ki, ay Eldar Quliyev, sən Milli Məclisin deputatı ola-ola Fransada fahişəxanada nə gəzirdin? Baxın, görün, bu adamlar dövlətimizin başını necə yerə soxurlar. Bunlar həm özlərini, həm də dövləti biabır edirlər. Eldar Quliyev tək deyil. Onun kimi başqa deputatlar da var. Gedib Avropa ölkələrində 100 avroluq fahişələrə pul xərcləyirlər. Sonra da gəlib Azərbaycanda kişilikdən danışırlar. Bu cür deputatlar Azərbaycanın adına baş qaxıncıdırlar. Çoxları bugün ölkənin qarışmasında maraqlıdır ki, öz çirkin əməllərini davam etdirsinlər və bunu da uğurla həyata keçirirlər. Hakimiyyət təmsilçiləri isə ya bunu görüb susur, yaxud da baş verənlərdən xəbərləri yoxdur. Pravda.az-ın xəbərinə görə bunu hüquqşünas Aslan İsmayılov deyib. Aslan İsmayılov bildirib ki, bugün minlərlə sahibkarın 10 minlərlə insan dolandırdığı Sədərək bazarında və buna oxşar yerlərdə baş verənlər çox ciddi məsələlərdir və hakimiyyət təmsilçiləri yazdıqlarımı araşdırmalıdırlar. Epidemiya başlayan kimi bazara bağlanıb və 2020-ci il martın 15-nə kimi bütün sahibkarlar icarə haqqını ödəyiblər. Keçən ilin iyun ayında 20 günlük açılıb və yenidən bağlanıb. Həmin günlər bazara giriş saat 14:00-a qədər olsa da hamı bütün gün icarə haqqı hesablanıb. Mən hələ həmin günlər faktik olaraq insanların gəlməyindən işin olmadığını demirəm. Bazar yenidən 15 noyabrdan 15 dekabra kimi açılıb və yenə də bütün günlər icra haqqı ilə tam həcmdə tələb olunub. Bu il fevralın 1-dən bazar yenidən açılsa da, yenə faktiki olaraq heç bir fəaliyyət olmayıb. Buna baxmayaraq, bugün də hamıdan tam həcmdə icarə haqqı tələb olunur. Bəzi sahibkarlar işin olmayacağını bildirdiyindən mağazalarını açmayıblar.
Belələrinin hər birinə əsgər adlı şəxs zəng edib bildirib ki, mağaza açılmasa da icarə haqqı tələb olunacaq. Heç bir qazancları olmasa da bəzi sahibkarlar qismən icarə haqqı ödəyiblər. Buna görə də başqalarına da hər gün zəng edib icarə haqqı tələb edirlər. İndi onsuz da işsiz, qazancsız qalan sahibkarların baş verənlərdən sonra hakimiyyətə münasibətini təsəvvür edin. Bir gün ölkə içində və xaricində ictimai həyatı qarışdırmaq və dövləti Qarabağ probleminin həllində daha üzü yolu etmək istəyənlər də çoxdur. Bir tərəfdən isə kimlərsə 100 milyonlarla kifayətlənməyib, qazanclarını daha da artırmaq istəyirlər. Belələrini pandemiya dövrü əziyyət çəkən kiçik sahibkarları demirəm, heç olmasa dövləti düşünmələrini kimsə izah etməlidir.